təhqiqatı ki əmzam veribdir. Bu ağa istəyir gəlib burada 12 dənə ilə 10 dənə çahəmik vuracaq. Mərdum bəkşi siz özünüz görürsünüz. Bu dəyyaçı Urmiyanın vəziyyətini görürsünüz. Bu dəyyaçı Urmiyanın vəziyyətidir. Əlan bu quyu vurmaq həm ana, bizim kətlərimiz batmaq həm ana. Vaqayın kətlər gedəcək. Biz əlan Benodat əlan bizim ətraf kətlərimizə kəngərli yavşanını gəli gəli qışaqdan su aparır. Əgər bu quyuyla vursalar, vaqayın bizim müşkülə müvacə olacaq. Ağa adam. Ağa adam.